Təbii ki, hamı gözəl geyinib, yaxşı görünməyə çalışır. Amma nəzərə almaq lazımdır ki, sağlamlığımız görünüşümüzdən daha önəmlidir. Mütəxəssislər deyir ki, keyfiyyətsiz geyimlər səhhətimiz üçün təhlükə mənbəyidir. İnsanların ucuz qiymətə əldə etdikləri geyimlərin tərkibi haqqında bəzən xəbərləri belə olmur, ya da buna əhəmiyyət vermirlər. Amma bu barədə məlumatlı olanlar və sağlamlığını düşünənlər də var. Özüm sintetik köynə geyinmirəm, heç kimə də məsləhət görmürəm. Qiyməti ucuz olsa da dərini yandırır, qoymur nəfəs almağa. Sintetik ucuzdur deyə çox sintetik adam, pambuq köynə ondan yaxşıdır. Yəni ki, hava buraxır, narahat eləmir, dəri xəstəri zadı yaratmır. Rəngarəng, fərqli geyinməyə, seçilməyə can atmaq bəzən sağlamlığımızı belə risk altında qoya bilər. Dermatoloq Azad Abdullayev deyir ki, yay vaxtı mütəmadi olaraq süni yolla, sintetik parçalardan hazırlanmış paltarlardan istifadə etdiyi də dərdə müxtəlif allergik xəstəliklər yaranır. Sintetik tərkibli geyimlər tərləmənin qarşısını aldığı üçün bədən temperaturunun yüksəlməsinə səbəb olur. Həmin vaxtı dərdə səpkilər əmələ gələ bilər və sensibilizasiyası həssaslığı yüksək olan insanlarda, allergiyalara həssas olan insanlara sintetik materialdan hazırlanan paltarlar məsləhət görülmür. Dermatoloq təbii məhsullardan hazırlanmış geyimlərin insan orqanizminə zərərsiz olduğunu qeyd etdi. Təbii materiallardan hazırlanmış paltarlar bədənin nəfəs almasını təmin edir. Eyüb Məmmədov, Yusif Səmədli, Elnur Abdullayev, Lənkəran.